Dahi şəxsiyyət Heydər Əliyevin anadan olmasının 100-cü il dönümü münasibətilə Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi Əli Nağıyev və xidmətin şəxsi heyəti Fəxri Xiyabanda ümumili lider Heydər Əliyevin məzarını ziyarət edərək Ulu Öndərin xatirəsini yad edib. Görkəmli oftalmoloq alim akademik Zərif Əliyevanın da xatirəsi yad edilib. Sonra Dövlət Təhlükəsizliyi Xidmətində ümumili liderin 100 illik yubileyi ilə əlaqədar hazırlanan təhlükəsizlik orqanlarında Heydər Əliyevlə birlikdə uzun illər çalışmış veteran əməkdaşların xatirələri ibarət Ulu Öndər silahdaşlarının xatirələrində adlı kitab təqdim edilib. Həmçinin Azərbaycan televiziya və radio verilişləri Qapalı Səhmdar Cəmiyyətinin ərsəyə gətirdiyi Heydər Əliyevin təhlükəsizlik təşkilatındakı fəaliyyətindən başlayaraq müstəqil Azərbaycanın rəhbəri olduğu dövrədək milli maraqların qorunması yolunda xidmətlərindən bəhs edən Generalın Planı sənədli filmi təqdim olunub. Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi Əli Nağıyev Heydər Əliyevin doğma vətəninin və xalqının mənafelərinə xidmət edən dövlətçilik strategiyasından təhlükəsizlik orqanlarında gördüyü mühüm işlərdən danışıb. Dövlət Təhlükəsizliyi Xidmətinin sifarişi əsasında Azərbaycan televiziyasının hazırladığı Generalın Planı sənədli filmi ilə bağlı isə xidmət rəisi bildirib ki, bu filmə baxmaqla tamaşaçılar Heydər Əliyevin həyat yoluna bir daha nəzər salacaq. Azərbaycan naminə göstərdiyi misilsiz xidmətlərlə daha yaxından tanış olacaqlar. Düşünürəm ki, bundan sonra hələ Ulu Öndərin təhlükəsizlik orqanlarındakı fəaliyyətini onun apardığı işləri əks etdirən çoxlu filmlər çəkiləcək. Oradan da Ulu Öndərin xüsusilə də təhlükəsizlik orqanlarındakı fəaliyyəti geniş araşdırma mövzusudur. Daha sonra filmin ssenari müəllifi, Azərbaycan televiziya və radio verilişləri Qapalı Səhmdar Cəmiyyətinin sədri müavini Rüfət Həmzəyev, filmin quruluşçu rejissoru Elnur Məmmədov film barədə geniş məlumat verib. Sənədli filmin hazırlanması prosesində qarşılaşdıqları maraqlı məqamlar barədə fikirlərini bölüşüblər. Sonda filmin ssenari müəllifi və quruluşçu rejissoruna mükafatlar təqdim edilib. Günay Bünyadzadə, Könül Məmmədova, ASTV Xəbər.